Dərs 1. Wikipediyada qeydiyyatdan keçmək. Salam. Sizinlə Mərkəzi Elmi Kitabxananın əməkdaşı Günay xanımdır. Və bugün sizə Wikipediyadan qeydiyyatdan keçməyi və məqalə yaratmağı göstərmək istəyirəm. Azərbaycan dilində Wikipedia səhifəsini açırıq. Az Wikipedia.org ünvanına daxil oluruq və Wikipedia-nın ana səhifəsi açılır qarşımızda. Açılan yeni səhifənin yuxarı sağ küncündəki hesab yarat düyməsinə daxil oluruq. Və burada boş xanalar görürük qarşımızda. Bu xanaların hamısını bir-bir doldururuq. Göründüyünüz hər bir sahəni doldururuq. E-mail adresini yazmağa məsləhətdir. Çünki paroliniz yadınızdan çıxanda e-mail adresiniz sizin köməyinizə çatacaq. İstifadəçi adınız ya öz adınızı qeyd edə bilərsiniz və yaxud da ki, ləqəb qeyd edə bilərik. Fərq etməz. Və burada bir-bir bu boş xanaları doldururuq. Birinci istifadəçi adımızı, daha sonra parolu, daha sonra parolu təsdiqlə, elektron poçt ünvanı və təhlükəsizlik nəzarəti kodunu əlavə edirik və sonda hesab yarat düyməsinə klikləyirik və bizim hesab adresimiz yaranır. Hesab adresimiz nəinki Wikipediyada, eyni zamanda Wikimedia-nın hər bir sahəsində, layihəsində yaranmış olur. Daha sonra səhifənin yuxarı sağ küncündəki daxil ol düyməsinə keçid edirik. Məqalə yaratmaq üçün ilk öncə öz hesab adresimizə daxil olmalıyıq. İstifadəçi adımızı və parolu qeyd etdikdən sonra daxil ol düyməsi ilə öz hesab adresimizə daxil oluruq. İstifadəçi adımız da burada bu formada görsənir. Yerləşdirmək istədiyimiz məqalə adını Wikipediyada axtarış yerinə qeyd edirik. Əgər axtarış nəticəsində eyni adlı məqalə tapılmazsa, Wikipediya bu haqda məqalə yaratmağı öz istifadəçiyə təklif edir. Bu zaman yaradılması lazım olan məqalənin adı qırmızı rəngdə qeyd olunur. Qeyd edilir. İndi isə biz axtar bölməsində məqaləmizin adını qeyd edirik. Məqalənin adı kiçik hərflərlə qeyd olunmalıdır. Yəni, birinci baş hərfi böyüklə, digərləri isə kiçiklə olur. Amma ad olanda təbii ki, baş hərflər böyüklə olacaq. Və qırmızı rəngdə məqalənin adını görürük. Səhifəni yarada bilərik, çünki qırmızı rəngdə verilərsə, bu deməkdir ki, səhifə boşdur, yəni bu haqda məqalə mövcud deyil. Əgər qeydə diqqətlə baxaq, məqalə adı göy rəngdə çıxarsa, bu həmin məlumatın artıq Wikipediyada mövcud olduğunu göstərir. Belə olan halda eyni adlı məqalə yaratmaq olmaz, sadəcə onu genişləndirmək olar. Baxın, məsələn, Məhəmməd Əli Mirzə Qovanlı Qacar adlı məqalə var və Qarayilər məqaləsi var. Biz həmin məqaləyə daxil olub, başlıqlar verib genişləndirə bilərik. Qırmızı rəngdə qeyd edilmiş məqalə adını seçdikdən sonra açılan yeni pəncərədə məqaləni yaratmağa başlaya bilərik. Daxil oluruq. Açılan yeni pəncərə buna əsas redaktor deyilir, əsas redaktorunu görürük, məqaləmizin adıdır və isə bu, deməli, bizim alətlər panelimizdir. Alətlər panelinin əsas redaktor panelindəki bölmələri öyrənməyə başlayaq. Ətraflı bölməsinə keçid etdikdə bir sıra işarələr qarşımıza çıxır. Bu işarələrin köməyi ilə məqaləmiz rahat şəkildə yarada bilərik. Başlıq bölməsi vasitəsilə məqaləmizdə paraqraflar yaradırıq. İlk öncə məqalənin adını başlıqlarımızı qeyd edirik. 5 başlıq vermişik və bu başlıqları bir-bir səviyyə 2 ilə Səviyyə 2 vasitəsi ilə yaradırıq və gördüyümüz kimi hər iki tərəfində, deməli, başlığın kod işarələri hər iki tərəfdə bərabərlik işarəsi ilə qeyd olunur. Hər birini səviyyə 2, yəni əsas başlıqları yaradırıq. Əgər alt başlıqlar vermək istəsək, burada
O zaman, deməli, səviyyə 3-ü seçmək lazımdır. Amma bizdə indi hal-hazırda əsas başlıqlar lazımdır. Ona görə hamısını bir-bir qeyd edirik və səviyyə 2-ni seçməklə başlıqlarımızı yaratmış oluruq. Sonuncu başlığımızı da yaratdıq. Yaratdıqdan sonra, deməli, və bu qeydə diqqətlə nəzər edək. 3-dən artıq başlıq yaradılarsa, mündəricat avtomatik yaranır. Bu bölmənin digər adı isə mətn tipi adlanır. Yəni, həm başlıq deyilir və eyni zamanda mətn tipi də adlanır. Məqaləni tam bitirdikdən sonra qısa məzmun hissəyə məqaləmizə hansı məlumatları əlavə etmişiksə, həmin məlumatları qeyd etmək lazımdır bura. Məsələn, əgər vikiləşdirmişiksə və yaxud da başlıq yaratmışıqsa, qısa məzmun hissəyə onların hamısını qeyd edilir. Tərtibat və başlıq yaza bilərik. Bunları qeyd etdikdən sonra qeyd edək. Başlıq, yəni əlavə etmişik. Bunlar hamısı daha sonra məqalənin tarixçəsində əksini tapır. Məqalənin necə görünəcəyini bilmək üçün sınaq göstərici düyməsinə klikləyirik, keçid edirik. Vizual olaraq görək məqaləmiz hansı formada yəni görsənir. Sınaq göstərişini seçdikdə birinci məqaləmizin adını görürük, lakin Mirzə Qacar. Daha sonra mündəricatımızı görürük. Mündəricatda 5 başlıq yaradılmışdı. 5 başlığımızı görürük. Və altda isə həmin başlıqlar öz əksini tapmışdı. Mündəricatımız nəyə görə yarandı? Çünki başlıqlar 3-dən artıqdır, yəni 5 başlıq yaradılmışdı. Əgər 2 başlıq olsa, o zaman mündəricat yaranmayacaq. Və aşağıda isə sınaq göstərişi də hələ yaddaşa verməmişik, kodları görürük. Ən sonda isə əgər istifadəçi hesab edir ki, yaratdığı məqalə Wikipedia qaydalarına cavab verir, o zaman cəsarətlə səhifənin qeyd et düyməsini seçə bilər. Bəli, səhifənin qeyd et düyməsini seçirik və səhifəmiz yaddaşa verildi. Artıq məqalə yaradılmışdı. Yenə də bir daha mündəricatı görürük, məqalənin adını görürük. Daha sonra başlıqlarımızı bu formada yəni yaranmış olur. Və bu məlumat, daha sonra bu başlıqlara məlumat əlavə edəcək. Təşəkkürlər izlədiyiniz üçün. Sizinlə Mərkəzi İlmi Kitabxana əməkdaşı Günay xanım idi.